Ana, əziz nənə, biz bu ocağa yığışmışıq öz kollektivimizlə birgə sizin 8 mat qadınlar bayramı münasibətində təbrik etməyə. Biz bilirik ki, siz 8 övladın anasısınız, hamısı da ziyalı, ağıllı, tərbiyəli. Allah hər kəsə belə övlad nəsib etsin. Allah təala sizə uzun ömür, can sağlığı nəsib etsin. Əlbət ki, analara ən gözəl qiyməti Peyğəmbərimiz deyib. Cənnət anaların ayaqları altındadır. Əbəs yerə bu kəlməni istifadə etmir. Ana əvəz edilməzdir, ana əzizdir. Ananı heç bir qüvvə ilə əvəz etmək olmaz. Əlbət ki, əziz ana, əlimi tuturam sənə. Allah sənə nə deyim, bu ocaqda heç vaxt nəfəsin əskiyi olmasın. Bugün həm də iki qat bayramdır, od çərşənbəsidir. Hər bir od çərşənbəsi təbrik edirəm, arzu edirəm ki, arzu edirəm ki, həmişə ocağınız isti, qazanınız qaynasın. Allah təala bütün evlərin ruzisini bol, bərəkətli eləsin. Hər birimizin də canı sağlam eləsin, möhkəm eləsin. Allah təala sizi bu evdə daima möhkəm və əski eləməsin. Sağ olun, sağ olun qızım. Siz də həmişə başınız üç olsun, işinizdə, evinizdə. Balalarınızın xeyrin görəsiniz, sən də gələn il öz ev sahibi olasan, toy pulu yiyək. Allah sizi də xoşbəxt eləsin, daxtavar olasınız, qadamlarınız düşərgi olsun. Allah sizin balalarınızı saxlasın, yoldaşsın, balalarınızın xeyrin görəsiniz. Ana kimdir? Əlbət ki, bizə qərq edən parlaq bir günəş. Ana kimdir? Bizə dünyaya gətirən gözəl insan. Allah bütün anaların canını sağ eləsin, simanıza bütün anaları təbrik edirəm. Allah təala onlara hər bir uzun ömür can sağlığı versin. Sizi də gələn 8 var, üzümüzə 8 mart gəlir. Sizi də təbrik edirəm. Öz ailəmlə, öz uşaq balalarınızlə xoşbəxt yaşayasınız. Qadamları düşərgə olsun. Bayramın da qadamları düşərgə olsun. Hamımıza xoş yaşayaq.